Azərbaycanın səhiyyə sistemində olan problemlər günü-gündən çoxalır. Redaksiyamıza müraciət edən vətəndaş Quba rayon xəstəxanasından şikayətçidir. Belə ki, şikayətçinin sözlərinə görə dünən axşam xəstə övladını Quba rayon mərkəzi xəstəxanasına aparıb, yalnız orada xəstəni qəbul edən heç kim olmayıb. Xəstəxanada olan yeganə növbətçi həkim isə öz otağında yatırmış. Deməli, qardaş, Quba rayon mərkəzi xəstəxanasına gəlmişik. Uşaqlar xəstə idi. Hal-hazırda burada dejurni həkim burada yatıb bu otaqda. Bir saatdır burada gözləyirik koridorda. Növbətçi həkim yatıb burada. Açırıq qapını, indi gedirik yanına.